Sovet DTK'sının Əks Kəşfiyyat İdarəsinin mühacirətdə olan anti-sovet fəallarını aradan götürmək planında ilk rast gəlinən adlardan biri də Düdənginski olur. Bu məqsədlə Düdənginskinin köhnə legion yoldaşı Mikhail İsmailovdan istifadə etmək qərarına gəlinir. İsmailovun qarşısına şərt qoyurlar. Əks halda İsmailovun ailəsini böyük təhlükə gözləyirmiş. Ən doğru ittihamçı zamandır və hər kəsin də əsil qiymətini zaman verir. İkinci Dünya Müharibəsi illərində Almaniyada Azərbaycan Legionu yaradılır və həmin legiona Əbdürrahman bəy Fətəlibəyli Düdənginski rəhbərlik edir. Onun həyatı ziddiyyətlərlə doludur. Əlbəttə, zaman sübut etdi ki, faşist ideologiyasının təsiri altında milli legion yaratmaq qeyri-mümkündür. Məhəmməd Əmin Rəsulzadə hələ zamanında faşizmi bolşevizmdən daha təhlükəli hesab etmişdi. Bəs Düdənginski niyə görə İkinci Dünya Müharibəsi illərində nasist Almaniyasında milli legion yaratmağa qərar vermişdi? Əlbəttə, həmin illərdə bir çox xalqlar öz legionlarını yaradaraq ölkələrini Sovet imperiyasından azad etməyi qarşılarına bir məqsəd kimi qoymuşdu. Amma nasistlər milli azadlıq ideyasından çox uzaq idi. Bəlkə də sonralar Düdənginski bunu başa düşmüşdü. Bəlkə də yox. Məqsədimiz ittiham eləmək deyil. Sadəcə Fətəlibəyli Düdənginskinin həyatına nəzər salmaq istəyirik. Əbdürrəhman bəy Fətəlibəyli Düdənginski 1908-ci ilin iyun ayının 12-sində Naxçıvanın Şərur rayonunun Düdəngə kəndində anadan olub. Əbdürrəhman bəyə Abo deyərmişlər. Ata-babaları məşhur Səfəvi nəslinə mənsubdur. Səfəvilər 1920-ci ildən etibarən xeyli zəifləmiş, mülkləri dağılmış, özləri də pərəm-pərən düşmüşdülər. Səfəvilərin nümayəndəsi Teymur bəy ömrünün sonuna dək Şərur Qəza İcraiyyə Komitəsinin katibi vəzifəsində işləmişdi. 20-ci illərin sonunda bu ailəyə qarşı ayrı seçkilik siyasəti yürüdülür. 1929-cu ildə Abonu Komsomol sıralarından xaric edəndə gənc Əbdürrəhman ona amansız mövqe tutanlar qarşısında əsəblərini cilovlaya bilməyib ağlayır və deyir ki, məni atama görə cəzalandırırsınız. Axı mən onu görməmişəm. Allahın himayəsində böyümüşəm. Tənələrə, təhqirlərə dözməyən yeniyetmə kəndi gizlincə tərk edib Tiflisə gəlir. Doğma kəndində verilən mənəvi əzablar ona rahatlıq verməzdi. Əbo bəyin atası Əli bəy Fətəlibəyli də Naxçıvanın Şərur rayonunun Düdəngə, Zeybə kəndlərinin bəyi olaraq hörmətli, tanınmış şəxsiyyətlərdən biri olub. Əli bəy Çar Rusiyasının vaxtında Türküstan, sonralar İravan quberniyasının sərhədi boyu zabit kimi xidmət etmişdir. İravan quberniyasında olan vaxt zabitlər yığıncağında bir Rus zabiti müsəlman dininə istihza etdikdə, Əli bəy qılıncı ilə Rus zabitini vurmaq istəmişdi. Oradakı zabitlər Əli bəyi sakitləşdirmişdilər. Bir ay sonra Əli bəyi zəhərləyib öldürdülər. Atası belə faciəvi surətdə öldürüləndə, Əbdürrəhman bəyin 2 yaşı var idi. Sovet ordusunun zabiti idi, mayor idi. Və 1941-ci ilin sonlarında o itkin düşdü. Amma günün günorta çağı könüllü şəkildə Almaniya tərəfə keçdi və Hitlerə bir məktub yazdı ki, biz ümumi düşmən olan
Sovet İttifaqına qarşı müharibədə səyləri birləşdirməyə hazırıq və legioner dəstələr yaradılmalıdır. Əbdürrəhman Fətəlibəyli Dənginskinin belə bir hərəkəti nə ilə bağlı idi? O, yüksək səviyyəli Çar ordusunun polkovnik ailəsində anadan olmuşdu. Amma sosial mənşəyini gizlətdiyinə görə 1939-cu ildə Komünist Partiya sıralarından çıxarılmışdı və özü ailəsi təqiblərə məruz qalmışdı. Düdənginski Komünist Partiyasına, Sovet quruluşuna, bolşevizmə nifrət edən bir şəxs idi. Fətəlibəyli Düdənginski gənc yaşlarında əskər olur. Hərbi piyada məktəbini bitirir. Azərbaycan diviziyasında zabit olur. 1935-36-cı illər Moskva Hərbi Akademiyasına oxumağa göndərilir. Leyla Qaziyeva 1919-cu il dekabrın 18-də İrəvanlı Yusifin ailəsində doğulub. 1937-ci ildə Abo Düdənginski və ya Əbdürrəhman Fətəlibəyli kimi tanınan mayorla ailə həyatı qurub. Həmin vaxt Bakıda məzuniyyətdə olan mayor daha sonra həyat yoldaşını və qaynanasını özü ilə o zamankı adı ilə Leninqrad şəhərinə aparıb. 1940-cı ilə qədər burada yaşayırlar. 1938-ci il martın 11-də orada ilk övladı Əli doğulub. Fətəlibəyli Düdənginski olduqca bacarıqlı bir zabit olub. O 1939-cu ildə Finlandiya müharibəsində iştirak edir. Qırmızı Ulduz ordeni ilə təltif olunmuşdur. Bir müddət Leninqrad dairəsi qərargahında 6-cı şöbənin rəisi işləyir. 1940-cı ildə Sovet ordusu hissələri Baltikyanı Respublikaları işğal etdiyidən sonra Düdənginski Riqada yerləşən hərbi qərargaha göndərilir. Sovet İttifaqında qulluq edərkən Düdənginski barədə kifayət qədər müsbət rəylər vardır. Düdənginski elə Riqada almanlara əsir düşür. Amma başqa bir iddiaya görə, Düdənginski özü şəxsən almanlara əsir düşmək istəyir. Hər halda bu iddia Düdənginskinin sonrakı fəaliyyəti ilə əsaslandırılır. Əsir düşdükdən sonra Düdənginski bolşeviklərə qarşı vuruşmağa başlayır. Nasist Almaniyası Sovetlərin tərkibində olan xalqlara güya öz müqəddəratını təyin etmək imkanını yaradacağı barədə vədlər verildi. Amma elə 2-ci Dünya Müharibəsinin getdiyi ərəfədə Nasist Almaniyası iç üzünü göstərdi. Hitlerin Böyük Türkistan dövlətini yaratmaq planı Nasist Almaniyasının müstəmləkəsini yaratmaqdan başqa bir şey deyildi. Əslində, Düdənginski də əsir düşəndən bəri Nasist Almaniyasının əlində alətə çevrildi. Çünki Nasist Almaniyasına onun kimi bacarıqlı və Sovet hakimiyyətindən narazı olan hərbçilər lazım idi. Təbii ki, Fətəlibəylinin Almaniya tərəfində keçməsindəki əsas məqsədləri bunlar idi. Birincisi, o bildi ki, o zaman artıq Almaniya bir neçə uğurlu addımlar atmışdı və Sovet Rusiyasının qısa zamanda məğlub olacağı gözlənilirdi. Bu baxımdan da o, Azərbaycanın, gələcək azad edilmiş Azərbaycanın rəhbəri olmaq arzusunu da özündə daşıyırdı və bu baxımdan Almaniya tərəfdən rahat şəkildə anlaşdı. Hardasa 1943-cü ilin ortalarında Berlində Wehrmacht'ın Ali Komandanlığının qəbulunda Qafqazlı görkəmində Sovet hərbi əsiri zabiti formasında olan bir nəfərlə qarşılaşdım. Xarici görkəmindən hiss edilirdi ki, düşərgədən yenicə azad olunub. Qəbul otağında adamlar çox idi və bir qədər tərəddüddən sonra ona yaxınlaşıb Qafqazlı olub olmadığını soruşdum. Gözlənilməz sualdan səksəndi və cavab vermək əvəzinə eyni sualla da mənə müraciət etdi. Mən özümü təqdim etdim. O da dedi ki, keçmiş Sovet ordusu mayoru Azərbaycanlı Əbo Düdənginskidir. Həmin vaxtdan bizim dostluğumuz başladı. İnanıram ki, Əbonu ömründə bir dəfə görən şəxs bu qeyri-adi insanı heç zaman unuda bilməz.
onun şəxsi ünsiyyəti, şahzadəliyi, çətinliyə düşən bir şəxsə köməyə hazırlığı hamını heyran edirdi. Bu fikirlərin müəllifi mühacirət illərində Sovet rejiminə qarşı ideoloji mübarizə aparmış, hakimiyyətin texnologiyası, partokratiya, Stalin və Beriya haqqında kitablar müəllifi kimi tanınan, əslən Çeçen olan Əbdürrəhman Avtorxanov. İlk vaxtlarda Dödənginski'nin əsas işi Almanya'da olan Azərbaycanlı əsirləri azad etmək olub. Danılmaz həqiqətdir ki, o Məhəmməd Əmin Rəsulzadə ilə birləşərək əsirlərin hüquqlarının artırılması yönündə xeyli iş görür. İkinci Dünya Müharibəsinin ilk illərindən hərbi əsirlər və mülki əhali də daxil olmaqla könüllü dəstələr yaradılmağa başladı. Müharibənin ilk aylarında həmin könüllülərdən əsasən arxa cəbhədə sürücü, aç saxlayan, mətbəx işçisi və müxtəlif sahələrdə istifadə edirdilər. Döyüş bölgələrində isə onlar patronlar daşıyır, rabitə və mina təmizləmə işlərində çalışırdılar. İlkin fəaliyyət dövründə Alman hərbi hissələrindəki belə könüllüləri Xivi, Almancanın qısaldılmış forması Nilsvillich, könüllü köməkçilər, daha dəqiqi köməyə hazır olanlar adlandırırdılar. Və müharibənin sonuna dək onları belə də çağırdılar. Mən Sovet çayın, Salafozi herdragen und wir werden in unserem Zeichen wieder siegen! İkinci Dünya Müharibəsinin başlanması ilə formalaşan Azərbaycan legionları çətin şəraitdə olmalarına baxmayaraq, Azərbaycanın milli müstəqilliyinin qazanılmasına, Almanya hökuməti tərəfindən tanınmasına çalışmışdı. İlk legioner dəstə Polşada Azərbaycanlılar tərəfindən yaradıldı, amma onun komandanı, rəhbəri Alman mayoru idi. Hitler ümumiyyətlə legioner dəstələrə yerli xalqların nümayəndələrinin rəhbərliyi etməsini istəmirdi. Bu zaman ayrıca bir Qafqaz legionu yaranmışdı. Digər legionlar da var idi. Sonradan Qafqaz müsəlmanları legionu iki yerə bölündü. Azərbaycan legionu və Şimali Qafqaz müsəlmanları legionu. Azərbaycan legionu 8 döyüş legionu var idi, 2 fəhlə legionu var idi. Bu 8 döyüş legionunun 4-ü Sovet İttifaqına qarşı döyüşürdü, digərləri isə Polyak, Slovak partizanlarına qarşı döyüşürdü. Dağ, Aslan və digər legioner dəstələr var idi. O legioner dəstələrinin birinin, yəni Aslan başçısı Fətəlibəyli Düdənginski. Döyüşlərdə çox böyük ad çıxartdığı üçün onu Almanya baş qərargahına dəvət etdilər. Əvvəlcə baş qərargahda görüşdü, sonra isə Hitlerlə görüşür. Yəni, yazılan sənədlərdə belədir. Və o, bu görüşə getməmişdən əvvəl Azərbaycan siyasi mühacirətinin xadimləri ilə görüşür. Məhəmməd Əmir Rəsulzadə ilə görüşür. O vaxta qədər artıq Almanya ilə Rəsulzadənin yolları ayrılmışdı. Çünki Hitler Almaniyasının təkliflərini Rəsulzadə qəbul etməmişdi. Rəsulzadənin də irəli sürdüyü təklifləri, şərtləri Almaniya tərəfi qəbul etməmişdi. Və Rəsulzadə ona təklif edir ki, sən görüşlərdə Azərbaycanın müstəqilliyinin tanınması məsələsini qoy. Legionlar deyil, Vahid Azərbaycan ordusunun təşkili məsələsini irəli sür. Və belə bir təkliflə gedir və artıq o dövrdə Almaniyanın ildırım sürətli müharibə planı iflasa uğradığı üçün Almanlar təklif edirlər ki, sən bir qurultay çağır, birinci Milli Azərbaycan qurultayı və həmin qurultay çağırılır. Bu qurultayda Fətəlibəyli Düdənginski birinci gün 1 saat 10 dəqiqə rus dilində məruzə edir.
Həmin məruzədə Səlcuqlar dövründən başlayaraq tam 1943-cü ilə qədər, yəni qurultayın keçirildiyi vaxta qədər Azərbaycan tarixi, Azərbaycan xalqının keçdiyi yol haqqında geniş məlumat verilir. Qurultay o qədər möhtəşəm keçir ki, Alman rəhbərliyi daha 2 gün qurultayın davam etməsini tövsiyə edir. Qurultayda təqribən 250-300 nəfər iştirak edirdi. İkinci gün Berlində olan xarici ölkələrin səfirləri gəlib iştirak edirlər. Qafqaz xalqlarının nümayəndələri də gəlib iştirak edir. Ermənilərin, gürcülərin nümayəndələri və hətta ermənilərin adından qurultaya təbriki Cəmaliyan adlı birisi eləyir. Və Fətəlibəyli Dənginskinin nitqi Yaşasın azad vətən, yaşasın müstəqil Azərbaycan şuarları ilə bitir. Və onlar bütün Azərbaycanlıları, əsirlikdə olan Azərbaycanlıları bu işə cəlb eləməyə başlayırlar. Azərbaycan legionerlərinə əvvəlcə qrup halında başçılıq edirdilər. Abbas bəy Atamalı bəyov, Əbdürrəhman bəy Fətəli bəyli Düdənginski və Fuad Əmircan irtibah heyətinin Ferbindung ştabın hərbi, mülki və diplomatik şöbələri fəaliyyət göstərirdi. Hərbi şöbəyə Əbdürrəhman Fətəli bəyli Düdənginski, mülki işə Fuad Əmircan, diplomatik sahəyə isə Abbas bəy Atamalı bəyov rəhbərliyə edirdi. Düdənginskinin fəallığı ilə Azərbaycan Milli Birlik Məclisi də formalaşırdı. Azərbaycanlı könüllülərin ilk döyüşlərindən biri Qafqaz bölgəsində Qaraçay türklərinin yaşadığı ərazilərdə olmuşdu. Ruslara qarşı vuruşan azərbaycanlı əskərlər ilk azad etdikləri kəndin adını Zəfər kəndi qoymuşdular. Bu döyüşdən sonra Hitlerin Böyük Türkistan müstəmləkəsi ideyasının gerçəkləşəcəyinə ümidləri artmışdı. Legionlarda vuruşanlar, vaxtilə bolşevizmdən əziyyət çəkmiş insanlar və onların övladları idi. Nasist Almaniyası bu məqamdan ustalıqla istifadə edirdi. Amma Hitlerin əsl planını başa düşən və legionlardan qaçan Azərbaycanlılar da var idi. 1943-cü il noyabrın 6-sında Almaniyanın Berlin şəhərindəki Kaiserhof mehmanxanasında Milli Azərbaycan qurultayı keçirildi. Azərbaycan Milli Qurultayının keçirilməsində əsas təşəbbüskar Düdənginski idi. Belə ki, o, Almaniyadakı müxtəlif Azərbaycanlı qurumların nümayəndələri ilə danışıqlardan sonra həmin qrupların birləşdirilib vahid orqan yaradılması ideyasını Wehrmacht qərargahında irəli sürür və bu fikir qəbul edilir. SSRİ-yə və bolşevizmə qarşı yönələcək bu birləşmədən Almaniya dövləti də öz maraqlarına uyğun faydalanmaq istəyirdi. Bu məqsədlə də Almaniya hökuməti Azərbaycan Milli Qurultayının keçirilməsinə şərait yaradı. Həmin ərəfədə Mayor Fətəli bəyli Düdənginskinin Adolf Hitlerə göndərdiyi teleqramın məzmunu belə idi. Böyük Almaniya xalqının Führerinə, Azərbaycanlı legioner və vətənsevərləri sizə, Böyük Almaniya dövlətinin Führerinə bəşəriyyət kültürünün ən qorxunc düşməni olan bolşevizmə qarşı xalqların azadlıq mücahidəsinin başçısına bu qəti vuruşmaq imkanını yaratdığına görə təşəkkürlərini bildirməyi şərəf sanırlar. Dərin hörmətlərlə Milli Azərbaycan Qurultayı adından Mayor Fətəli bəyli. Təbii ki, müharibə dönəmində Fətəli bəyinin arzuları, istəkləri almanlar tərəfindən sözlə qəbul edilirdi, amma bu da acı bir həqiqətdir ki, əgər Sovet İttifaqı məğlub olsaydı, almanlar Azərbaycanı ələ keçirsəydilər, Fətəli bəyinin arzularının nə qədər həyata keçəcəyi müəmmalı idi və Azərbaycanın müstəqil olacağı da əslində mümkünsüz idi. Çünki vaxtı və
Həmən müharibənin əvvəlində Almanya Cənubi Qafqaza faktiki komissar təyin etmişdi və bu da onu göstərir ki, Azərbaycan müstəqil deyil, Azərbaycan Almaniyanın tərkibində imperiyanın bir komissarlığı şəklində idarə ediləcəkdir. Azərbaycanlı legionerlərin geyimi, qidalanması Sovet ordusundakından olduqca yüksək idi. Azərbaycan legionlarında olan əskər və zabitlər Azərbaycan milli marşlarını, mahnılarını, vətən, millət duyğulu şeirləri ifa edirdilər. Azərbaycan legionerlərinin başlıca qərargahı Polşa ərazisində yerləşirdi. Legionerlərin ümumi sayının 36 mindən 65-70 minədək olduğu qeyd edilir. Legionerlərin sol qollarında üç rəngli Azərbaycan bayrağı və ayıldız həkk olunmuş fərqlənmə nişanı vardı. Həm Rəsulzadə, həm də Düdənginskinin əsas istəyi İkinci Dünya Müharibəsi zamanı almanların köməyi ilə cümhuriyyəti yenidən dirçəltmək idi. Lakin Hitlerin Qafqazla bağlı siyasətində buna yer olmadı. Məmməd Əmin Rəsulzadə Hitlerlə fikir ayrılığı səbəbindən tezliklə Berlini tərk etməli oldu. Amma Düdənginski yenə də Hitlerə inamını itirmirdi. Almaniyadakı Azərbaycan legionu ilə bağlı Düdənginskinin öz əsaslandırması vardı. Hələ İtaliyada İngilislərin nəzarətində olarkən İngiltərənin baş naziri Clement Attlee-yə yazdığı məktubda deyildi. Birinci Dünya Müharibəsində müharibəni Çar Rusiyası aparanda bir nəfər də olsun Rus, Ukraynalı, hətta Türk müsəlman da Almaniya tərəfə keçməmişdi. Ancaq bu müharibədə sizə məlum olduğu kimi Almaniya tərəfdə öz legionerlərini təşkil edən və bolşevizmə qarşı vuruşan milyonlarla Rus, Ukraynalı, müsəlman, Türk və s. vardı. Məyər bütün bunlar Stalin rejiminin vəhşilik və antixalqçılığına, onun bizim xalqların atası deyil, atalığı olmasına dəlalət etmirmi? Halbuki heç vaxt nasistlərlə əməkdaşlıq etməyən Məhəmməd Əmin Rəsulzadə Berlini tərk etmişdi. Çünki Rəsulzadəyə görə Hitlerin şərq planı Stalinin qanlı rejimindən daha qəddar idi. Hər şeyə rəğmən isə Düdənginski ilə fəaliyyətini davam etdirirdi. Almaniyanın İkinci Dünya Müharibəsindəki məğlubiyyətindən sonra legionerlər Sovet hakimiyyəti tərəfindən amansız repressiyalara məruz qaldılar. Onların bir qismi başqa Avropa ölkələrinə mühacirət etsə də, bir qismi Sovet İttifaqına qaytarılır. Məhkəmələr qurulur, ittihamlar irəli sürülür, ömürlük həbs və güllələnmə tədbirləri görülür. Müharibədən sonra isə Türkiyəyə getmək hələ ki çox çətin idi. Çünki SSR lideri Stalin müttəfiqlərindən, yəni Almaniyaya müharibi elan edən dövlətlərdən öz keçmiş vətəndaşlarını geri tələb edirdi. Deyilənə görə təslim aktını imzalanmazdan əvvəl Almaniya rəhbərliyi Milli Komitə başçılarının müxtəlif ölkələrə getmələri üçün lazımı sənədlərin hazırlanmasına köməklik göstərib. Azərbaycan Milli Komitəsinin sədri Fətəli bəyli Düdənginski Misirə yola salınıb. Müharibədən sonra təbii ki, Fətəli bəyli və eləcə də digər regionerlərin həyatında acı xatirələr başladı. Çünki onlar faktiki ortada qaldılar. Almaniya hökuməti liderlərin ölkədən çıxarılmasına kömək elədi. Fətəli bəyli Qahirə şəhərinə gəldi, bir müddət orada yaşadı. Amma əksər regionerlər İtaliyada düşərgələrdə yaşama başladılar. Eləcə də Fətəli bəylinin ailəsi Veyvi xanım Qaziyeva da düşərgə həyatı yaşadı. Fətəli bəylinin oğlu da düşərgə həyatı yaşadı. Və müharibə zamanı o da müharibə bitdikdən sonra 1947-ci ildə artıq Türkiyənin Ankara şəhərinə oğlu ilə bərabər gələ bilmişdi və Ankarada bir ateliyada çalışırdı. Amma Fətəli bəyli hələ ki gələ bilməmişdi, çünki Fətəli bəylinin daşıdığı vəzifəyə görə Türkiyə hökuməti hələ ki onu qəbul etmək istəmirdi. Buna görə də mən özüm Türkiyənin kitabxanalarında, arxivlərində Fətəli bəylinin müharibədən sonra yazdığı 15 məktubu əldə etmişəm və bu məktublar açıq-aşkar Fətəli bəylinin şikayətləri ilə doludur.
olub və Türkiyə hökumətində ittiham edir, Türkiyədə yaşayan milliyyətçi kəsimi də ittiham edir, Türk qəzetlərini də ittiham edir ki, biz 2000-dən çox regioner düşərgələrdə əsir qalıbdır, amma Türkiyə hökuməti onları qəbul etmək istəmir. Təbii ki, Türkiyə hökumətində haqlı səbəblər var idi, çünki müharibə təzə bitmişdi, hələ ki tez idi və bilirsiniz ki, müharibədən sonra Stalinin Türkiyə hökumətinə qarşı ərazi iddiaları da var idi, Qars Ərdahan bölgələrini istəyirdi. Buna görə də Türkiyə hökuməti müəyyən qədər 2-ci Dünya Savaşından sonraki əsirlərin ölkəyə qəbuluna ehtiyat edirdi. Amma 1947 və 48-ci illərdə artıq tədricən Türkiyəyə axışmağa başladı və Türk hökuməti rəsmi şəkildə icazə verdi. Fətəlibəyvin özü də gəldi və amma Fətəlibəyvi qısa bir müddət sonra yenidən Türkiyəni tərk etdi. Bunun da səbəbi var idi, çünki Fətəlibəyviyə Almaniyada Azadlıq Radiosunun Azərbaycan şöbəsinə rəhbərlik etmək tapşırılmışdı və buna görə də o qısa zamanda yenidən Almaniyaya qayıtdı və orada yenidən bu dəfə mətbuat üzərindən Rusiyaya qarşı mübarizəyə başladı. Fətəlibəyli Türkiyə Daxili İşlər Nazirliyinə ünvanladığı 26 iyun 1950-ci il tarixli məktubunda da xanımının Türkiyədə olmasından bəhs edib. Əslən, Azəri türklərindən olub 1909-cu ildə Qafqazın Naxçıvan vilayətində doğuldum. Son Alman-Rus hərbi əsnasında ailəmlə birlikdə Rusiyadan qaçaraq Almaniyaya iltica etdim və orada məsləyimdə çalışdım. Yoldaşım Leyli ilə 9 yaşındakı oğlum Əli 2 ildən bəri Ankarada yaşamaqda olub Türkiyə vətəndaşlığına qəbul ediliblər. Bir an əvvəl ailəmə və sevgili ana yurduma qovuşmaq istəyimdən Almaniyadakı konsulluqlara bu xüsusda icab edən təlimatın verilməsini dərin hörmətlərlə rica edirəm. Fətəlibəyli Dudenginski 1951-ci ildə Türkiyəyə gələ bildi. Lakin Almaniyadan Azadlıq Radiosunun Azərbaycan redaksiyasının baş redaktoru təklifi aldığı üçün ora yola düşdü. Əziz həmvətənlər, Sovet imperializmi seriyasından Türkiyə haqqında həqiqətlər mövzusunda verilişimizi dinləyin. 1953-cü ildə Azadlıq Radiosunun Azərbaycan redaksiyası açıldı. Və Fətəlibəyli Dudenginski həmin redaksiyanın baş redaktoru oldu. Maraqlı bir fakt. Həmin redaksiyada ilk buraxılış Stalinin öldüyü gün, yəni 1953-cü il martın 5-də efirə verildi. 1953-54-cü ildə Dudenginski həmin radioda SSRİ-yə qarşı çox kəskin çıxışlar etdi. Münih'te açılan Azadlık Radyosu, Azerbaycan davasının merkezlerinden biri haline geldi. ...1953'te yayına başlayan Azerbaycan bölümünün ilk müdürü Abdurrahman Fetalibeyli oldu. Kremlin İslamiyet hakkında söylediği sözler, İslamiyet'in değil, komünizmin əlamətləridir. Zira şəxsiyyəti öldürən, insan fikriyyatına və vicdanına təhəkküm edən, insanı Sovet imperializminin kör bir məsabəsinə endirən, insanları yarı çıplak köllər halinə gətirən komünizmdir. Fəqət komünistlərin İslamiyyətə qarşı heç bir iftirası və təhdidi bizim qəlblərimizdəki inamı söndürə bilməz və böyük Peyğəmbərimizin bu mübarək vəsiyyətini unuttura bilməz. Ən müqəddəs cihat, haqsız bir hakim qarşısında həqiqəti söyləməkdir. Almaniyadan edilən bu çıxışlar rəsmi SSR-ni narahat edirdi. Çünki Amerikanın gələcəkdə SSR-ni yıxacaq psixoloji müharibəsi özünün pik nöqtəsində idi. Nə olursa olsun oranın kadrlarını aradan götürmək lazım idi. Sovet DTK-sının əks kəşfiyyat idarəsi bu barədə həsaslı işə keçir. Mühacirətdə olan antisovet fəalları aradan götürmək planında ilk rast gəlinən adlardan biri də Fətəlibəyli Dudenginski olur. Bu məqsədlə Dudenginskinin köhnə legion yoldaşı Mikhail İsmailovdan istifadə etməyə qərar alırlar.
Ama bu barada bir kadar sonra. Çünkü başka bir vacip senet hakkında evvelce malumat vermek istiyorum. Amerika Merkezi Keşfiyat İdarəsinin arxivində saxlanılan məxfi sənəddə deyilir. Əbdürrəhman bəy Fətəli bəyli Düdənginskinin milliyyəti Azərbaycanlıdır. Azərbaycan Milli Komitəsinin sədri olub. Aşağıdakı bütün məlumatları şəxsin özünün ifadələrindəndir. 1943-cü il 20 iyul nasist Almaniyasının nəşrlərindən birində qeyd olunur ki, o, Alman ordusunda Azərbaycan legionunun lideridir. Əvvəllər isə Qırmızı Ordunun rəhbər heyətində təmsil olunub. 1943-cü ildə Berlində Azərbaycan Kongresi tərəfindən Azərbaycan Milli Komitəsinin prezidenti seçilib. Kongresin platforması Azərbaycanın müstəqilliyi üçün çağırılır. O iddia edir ki, bu platforma anti-bolşevik xarakterlidir. Amma anti-qərb deyil. Qatı antisovet olan Düdənginskinin məhv edilməsindən ötürü qərar qəbul edilir və bu qərar Azərbaycan rəhbərliyindən, Azərbaycan xüsusi xidmət orqanından xəbərsiz qəbul edilir. Düdənginskinin məhvi üçün iş növbədə onunla işləmiş, bir yerdə döyüşmüş şəxslərdən istifadə edilməsi barədə düşünülür və belə bir şəxs tapılır. Sovet Xarici Kəşfiyyatının Səlimov Kod adlı agenti Mikhail İsmailov olur. Mikhail İsmailov 1941-ci ildə Düdənginski ilə tanış olmuşdu. O bir dəstədə döyüşmüşdülər. Və sonradan İsmailov İtaliyada Sovet partizanları tərəfə keçmişdi və 1947-ci ildə Katerina Pambianca adlı bir İtalyan qızı ilə evlənmişdi. İki övladı var idi. O, Sovet İttifaqına qayıtmaq barəsində dəfələrlə müraciət etmişdi. Yalnız 1951-ci ildə İtaliyadakı Sovet səfirliyi İsmailovun Sovet İttifaqına gəlməsinə icazə vermişdi. İndi isə qayıdaq Mikhail İsmailovun kimliyinə. 1941-ci ildə almanlara əsir düşən Mikhail İsmailov əvvəlcə legiona qoşulur. Fətəli bəyli ilə tanış olur. Daha sonra İtaliyada partizanların tərəfinə keçir. 1947-ci ildə Pambianchi Gletsi Gualterova adlı İtaliyalı qadınla evlənib. Bu evlilikdən iki uşağı olub. İtaliyadakı SSRİ səfirliyi 1951-ci ildə onun geri dönməsinə icazə verib. Burada vəzifəsi ona izah edildikdən sonra Valka düşərgəsinə göndərilib. O zaman vətənə qayıdan Mikhail İsmailovun ailəsini girov saxlamaqla qarşısına Düdənginskini öldürmək şərti qoyurlar. Əks halda isə ailəsi və özünü öldürəcəkləri ilə hədələyirlər. Beləliklə, köhnə dost qiyafəsində Düdənginskinin yanına gələn İsmailov iki aya yaxın Almaniyada qalır. Düdənginskinin vasitəsilə işlə təmin olunur. Mikhail İsmailov, SSRİ DTK-sının cəsusu, Smerşin zabiti Miller ləqəbli Georgi Vladimirovich-dən Düdənginskini öldürmək haqda sifariş alır. Ona bildirirlər ki, yalnız bu halda yenidən Azərbaycana qayıda biləcək. Günlərin bir günü dostlar xeyli yeyib içirlər və gecə saatlarında xanım Böhmün evinə gəlirlər. İsmailov əvvəlcədən planlaşdırdığı kimi hələ kafedə ikən usta Föstley-dən aldığı çəkiclə əvvəlcə daha çox içkili olan Fətəli bəylinin başından 2-3 dəfə güclü zərbə indirir. Xanım Böhm həmin gecənin səhəri taxtın altında meyit görür
polise haber verir. Ve hamı ölen adamın məhz Mikhail İsmailov olduğunu güman edir. Lakin bir neçə gün sonra Azadlıq Radiosunun Azərbaycan bölməsinin redaktoru Əbdürrəhman bəy Düdənginskinin yoxa çıxması xəbəri yaylanda, hamı ölen adamın məhz Əbo olduğu qənaətinə gəlir. Onun cənazəsi dekabrın 5-də Niyuyimdəki qəbristanlığa, 1954-cü ildə avtomobil qəzasından həlak olmuş qardaşı Seyfulla bəy Fətəli bəylinin uyuduğu yerə gətirilir. Həm yerlərinin tabutu açmaq və meyitin həqiqətən Fətəli bəyliyə məxsus olduğunu dəqiqləşdirmək istəmələrinə rəsmi qaydaya zidd olduğu üçün icazə verilmir. Sadəcə iki qərib qardaşın məzərlərinin yanaşı olması üçün Seyfulla bəylinin məzarının yeri dəyişdirilir. Əbdürrəhman bəy Fətəli bəyli Düdənginskinin faciəli ölüm xəbəri onun ailəsinə, oğlu və arvadına çox pis təsir eləyir. Atasının ölüm xəbərini alan oğlu əlinin başına hava gəlir. Amerika Birləşmiş Ştatları hökumətinin razılığı ilə əlini anası Leyla xanımla birlikdə təyyarə ilə Nyu-Yorka aparırlar. Onlar şəhərin yaxınlığında azərbaycanlıların daha sıx yaşadıkları Novak qəsəbəsində məskunlaşırlar. Amerika Birləşmiş Ştatları hökuməti onlara yüksək təqaüd də kəsir. Bugünə qədər Düdənginskinin ailəsindən oğlu Əli və xanımı Leylanın sonrakı taleyindən heç bir xəbər yoxdur. 1955-ci ilin iyununda SSR Dövlət Təhlükəsizlik Komitəsinin sədri General-Mayor Quskov Azərbaycan Komünist Partiyası Mərkəzi Komitəsinə bir məktub yazır. İsmailovun işlə təmin edilməsini, bir tapşırığı yerinə yetirdiyini və ona xüsusi diqqət yetirilməsini xahiş eləyir. İsmailovu Biləcəridə vagon təmiri deposunda işə düzəldirlər və orada işləməyə başlayır. Amma o bütün günü demək olar ki, içirdi, sərxoş olurdu, özünü çox narahat hiss eləyirdi və nəhayət onun hətta var yazılır, borcuları yığılıb qalmışdı, 300 rubl borcu var idi, o sovet dövrü üçün bir xeyli vəsait idi. Və 1967-ci ildə özünü yaşadığı mənzilin vanna otağında asır. Ona görə hesab eləyirəm ki, biz tariximizin bütün səhifələrini çox hörmətlə yanaşmalıyıq. Yəni, sovet ordusu cərgələrində döyüşən Azərbaycan, ların fəaliyyəti də bizim tariximizdir, bizim xalqımız. Dünyanın faşist Almaniyasından, militarist Yaponiyasından, faşist İtaliyasının zülmündən xilas olmasında böyük rol oynayır. Bizim xalqımız Amerikan, İngiliz, Fransız və digər xalqlarla birlikdə dünyanın faşizm taunundan xilas olmasında müstəsna fəaliyyət göstərir. Bu, bizim bir tariximizin bir hissəsidir. Partizan hərəkatında azərbaycanlılar böyük rol oynayıblar. O da bizim tariximizin bir səhifəsidir. Azərbaycanlılar arxa cəbhədə böyük rol oynayıblar. Azərbaycan xalqı antifaşist müqavimət hərəkatında böyük rol oynayıb. Məsələn, Fransada müqavimət hərəkatında böyük rol oynayıb. Eyni zamanda İtaliya partizan hərəkatında böyük rol oynayıb. Bu da taliyyənin hökmüdür, müharibənin şərtləridir. Azərbaycanlılar əsir düşüblər və onlardan legioner dəstələr təşkil olunub. Həmin şəxslər döyüşüblər. Amma burada bir məsələni də qeyd eləmək lazımdır ki, legioner dəstələrin içərisində Sovet kəşfiyyatı mühüm rol oynayıb.
Ve bütün bunlar hamısı bizim tariximizdir, eyni zamanda tarixin rəngarəngliyini göstərir. Ve hesab edirəm ki, biz bütün hallarda öz tariximizə hörmətlə yanaşmalıyıq. Düdənginski'nin bu qədər sadəlif olması təəccüb doğurur. Axı Düdənginski Milli Legionu nasist Almaniyasının tərkibində yaratmışdı. Tarixçi alimlər zaman zaman sübut ediblər ki, Hitler qalib gəlsəydi, şərqi və ümumiyyətlə bəşəriyyəti daha böyük bəlalar gözləyəcəkdi. Yəqin ki, illər sonra Düdənginski də bu qənaətə gəlmişdi. Amma elə bu məqamda hər şeyi zamanın və tarixin ixtiyarına buraxaq.